Salam dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Səbinə Əliyeva deyir ki, Fuad Qəhrəmanlı və Seymur Əhmədzadəyə heç bir işgəncə verilməyib. Gözünün içinə kimi yalan danışır Babın Busman. Ona görə yalan danışır ki, bu Siyavuş Novruzovun həyat yoldaşıdır. Eləcə də Adil Əliyevin tualetdə, Milli Məclisin tualetində cikkilləşdiyi adamdır. Bu ombudsman deyil, bu Azərbaycan yap rejiminin bir köləsidir, nökəridir. Bəli, işgəncələr olub və var. Hələ də məlum deyil ki, Fuad Qəhrəmanlı həyatdadır ya yox. 24 saat vaxt vermişdim, amma dünənləri Səbinə Əliyeva çıxıb deyib ki, Fuad Qəhrəmanlıya qarşı, Seymur Əhmədzadəyə qarşı heç bir işgəncə faktları aşkarlanmayıb, gözüb gedib baxmışam. Yalansa Allah sənin bəlanı versin. Sən hara gedib baxdın, necə getdin baxdın? Seymur Əhmədzadə öz vəkili ilə bir müraciət ünvanlayıb ki, bəli, işgəncə faktları var, özü dəhşətli bir şəkildə. İndi Səbinə Əliyeva, sənə səslənirəm. Sənin cəsarətin varsa, çıx düzünü diginən. Çətin ki, səndə cəsarət olar, çünki sən Siyavuşun əlindən çörək yemisən. Siyavuş da əqidəsiz, şəxsiyyətsiz bir insandır. Sizin axırınıza, yap rejiminin axırına çox az qalıb. Bütün siyasi məhbuslara və vicdan məhbuslarına azadlıq.